sarılın, var olun. Hamınızı öpürəm, hamınızı bağrıma basıram. Hər birinizə çox sağ ol deyirəm. Valideynlərimiz sağ olsun, gözümüz sağ olun. Hamınızı deyin açılığı mən var verirəm. Deyin, müəllim bağbandır. Şagirdlər onun bağrıdır, əkdiyi ağacların bağrıdır. Mən istəyirəm ki, siz də hamınız yetişmiş varlardan olasınız. Xoşbəxt olasınız. Gözəl-gözəl sənətlərə, peşələrə yiyələnəsiniz. Allah hamınıza zeyn açıqlığı versin. Aydın səma altında, sakit təbiətdə gözəl günlər görəsiniz. Müharibə görməyəsiniz. Həmişə xoşbəxt günlər yaşayasınız. Bir daha hamınızı bağrıma basıram. Öpürəm, sizə çox sağ ol deyirəm. Çox sağ olun, var olun.